Axşamınız xeyirli olsun, hörmətli Baku TV-nin izləyiciləri. Xəbərlərin saat 20-li olan buraxılışını təqdim edirik. Aparcınız mənəm Ceyhun Səfərov, əvvəlcə gəlin anonslara nəzər yetirək. Ona qarşı suiqəst hazırlanacağını bildirdi. Niyə məhz Lənkəranın icra başçısını hədəf seçdilər? Dövlət Təhlükəsizliyi Xidməti suiqəstin üstünü açdı. Rusiyadakı terrordan sonra növbəti hədəf hara idi? Yeni faktlar açıqlandı. Rusiya miqrantlarla bağlı nəzarəti gücləndirir. Bu ölkəyə gedənlərə məhdudiyyət qoyulacaqmı? 1 milyon olduq. Baku TV-nin YouTube izləyicilərinin sayı sürətlə artır. Maşın olmasa evdən çölə çıxmaq mümkün deyil. Kürdəmir kimi quraq rayonda aramsız yağış ətrafı keçilməz etdi. İndi isə daha ətraflı. Lənkəranın icra başçısı suiqəstin bir addımlığında olub. Onu öldürmək istəyən şəxs saxlanılıb. Bu barədə Dövlət Təhlükəsizlik Xidməti məlumat yayıb. Keçirilən əməliyyatla Bəhruz Əskərovun və digərlərinin cinayət əməllərini ifşa olunub. Dövlət Təhlükəsizlik Xidmətində aparılmış araşdırmalar zamanı Azərbaycan Respublikasının vətəndaşı, Rusiya Federasiyasının Murmansk şəhərində yaşamış 1988-ci il təvəllüdlü Əskərov Bəhruz Əli Məmmədoğlunun digər şəxslərlə əlaqəyə girərək ölkə ərazisində ictimai təhlükəsizliyi pozmaq, əhali arasında vahimə yaratmaq, dövlət hakimiyyət orqanları və beynəlxalq təşkilatlar tərəfindən qərar qəbul edilməsinə təsir göstərmək məqsədi ilə insanların həlak olması və başqa ictimai təhlükəli nəticələrin baş verməsi təhlükəsi yaradan hərəkətləri etməklə müşahidə olunan terror aktı törətməyə hazırlıq görməsinə əsaslı şübhələr yaranmışdır. Müəyyən edilmişdir ki, Bəhruz Əskərov respublikanın müxtəlif rayonlarında yaşayan şəxsləri gizli əlaqəyə cəlb edərək, onlara Lənkəran şəhər icra hakimiyyətinin başçısının həyatına suiqəstin təşkil olunması barədə tapşırıqlar vermişdir. Gəncə hadisələr zamanı Yunus Səfərovun intiqamını almaq üçün Lənkəran şəhər icra başçısına qarşı suiqəst tətbiq etmək planını icra etmişəm. Bu barədə Aslan Qurbanova tapşırıq verib, icra başçısının giriş-çıxış saatlarını, iş qrafikini, maşınını nə vaxt gəlir işə gediş saatlarını müəyyən etdikdən sonra Aslan Qurbanov suiqəsti həyata keçirməli idi. Telefon danışıq zamanı Bəhruz Əskərov mənə Lənkəran icra başçısına qarşı suiqəst hazırlanacağını bildirdi. İlk növbəmdə də öz növbəmdə Lənkəran şəhərinə getməyimi, onu izləməli olduğumu və iş qrafikasını, ev ünvanını, saat neçədə işə gəlib getdiyini və neçə nəfərlə olduğunu öyrənməyimi və ona bildirməyimi tapışırdı və daha sonra ona qarşı suiqəst hazırlanacağını bildirdi. Adam lazımdır, bilən güvənilər adam lazımdır. Danışmışam, demişəm, indi həmin adam da mən çıxanda ölkədən, o da məndən bir yerdə çıxacaq. Yəni bir dəfəlik vətənə vədə edib çıxacaq. Ailəsi nəzarından sağlaşdırma işəkçiliyinə. Çünki bu işin axırında ölüm var qalısı orada. Çıxmaq lazım olacaq. Lənkərandan adam lazımdır. Bakıdan zaddan yox. İmmillən Lənkərandan adam lazımdır. Bir günlük, iki günlük işdir orada. Orada bir uzun müddətli bir iş gedəcək. Uzun müddətli bir gözləmə rejimi olacaq orada. Baxacaqlar, görəcəklər. Nə vaxt çıxır, nə hara girir, nə gəlir, xarici tərəfdən gəlir. Lənkərandan tapın adam məncə. Adam lazımdır Lənkərandan. Belə yaxşı uşaq olmasın məncə. Şey, belə 25-27 gözün qabağında hər şey alan uşaq olsun. Yəni o da çıxacaq özündən. Yəni ki, sürgünə marağı ola da, yəni ki, bilsin ki, bu işin altında bağdan çıxır ölkədə. Yəni bir dəfəlik çıxır, mən gəlirəm, mənlə bir yerdə iş görürük çıxır ölkədə. Həmçinin Bəhruz Əskərovun əlaqəsində olan şəxslərə Azərbaycanın bəzi rayonlarında fərdi qaydada ingilis dili müəllimi kimi fəaliyyət göstərən xarici ölkə vətəndaşına qarşı suiqəst həyata keçirməyə tapşırması da təsbit edilmişdir. Cənub regionunda Amerikan İsrail vətəndaşlarını müəyyən edərək onlara qarşı suiqəst əmrini və yoldaşlarımla məsləhətləşib onlara qarşı suiqəst icra etməyə planlaşdırdıq. Lənkəranda Amerikan vətəndaşı olan şəxsi müəyyənləşdirib, ona qarşı suiqəst
tətbiq etməyi Aslan Qurbanova tapşırdım. Aslan Qurbanov kitalətlə vurub öldürməli idi. Daha sonra Aslan Qurbanov telefon danışığım zamanı aydın oldu ki, qorxur. Sonradan özü də etiraf etdi ki, bu suiqəsti icra etməkdən qorxurdu. Telefon danışığım zamanı Bəhruz Əsgər mənə Lənkəran şəhərində İngilizli müəllimi işləyən şəxsin olduğunu, onu izləməli olduğunu və münasib yerdə küt alətlə qətlə etdirilməyini tapşırmışdı. Aptekspilat tarafından, aptekspilat da öyle, onunla ara gelir, biz ara. Aşağı düşsen öyle bir defa kadar burada. İkinci evde, Elnur Elkan, onlardan öyle maravlansız için öyle, böyle ağızlarını atlarım, burada Amerikanlı kalır. Keçirilmiş kompleks əməliyyat istintak tədbirləri nəticəsində Bəhruz Əsgərovun tutularaq Cinayət Məcəlləsinin 28.214.2.1 terrorçuluğa hazırlıq maddələri ilə Azərbaycan Respublikasında cinayət məsuliyyətinə cəlb edilməsi təmin olunmuş, məhkəmənin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilmişdir. Eyni zamanda müəyyənləşdirilmişdir ki, Bəhruz Əsgərov sövdələşərək əlaqə yaratdığı şəxslərin xarici dövlətin ərazisində hərbi təlimlər keçməsini təşkil etməyi planlaşdırmış, lakin Dövlət Təhlükəsizlik Xidməti tərəfindən görülən tədbirlər nəticəsində bu cinayət əməllərini həyata keçirə bilməmişdir. Nələrsə söz veriblər, uşaqları yığıb başıma qaydıram. Təlimlərdən sonra dağlara qalxıram. Konkret olaraq bizim təhlükəsizliyimiz, bizim ora girməyimiz, çıxmayımız hamısını deyiblər ki, heç bir sübut olmadan siz bunu edəcəksiniz. Dövlət səviyyəsində bunu edəcəksiniz. Heç bir sübut olmadan. Mən onlara qayıtdım, hələ dedim ki, bəlkə orada əgər belədirsə, orada təlim gedir. Bunlar ona da yaxşı baxdılar. Dedilər, o da olar. Mən Livana getməyimin səbəbi də odur, gedirəm orada. Erməni lobbisi ilə görüşmək, olan lobbisi orada güclüdür. Bu günləri danışdım, elə elektron vasitə ilə bilet alıblar mənim üçün. İki gündən sonra gedirəm ora. Hazırda cinayət işi üzrə bütün xüsusatların araşdırılması istiqamətində kompleks istintak əməliyyat tədbirləri davam etdirilir. İşğal dövründə ermənilər hər nə qədər Xankəndini özününküləşdirməyə, saxta tarix düzəltməyə çalışsa da şəhər aid olduğu yeri Azərbaycana geri qayıtdı. Əməkdaşımız Orxan Qurbanov Xankəndidə ermənilərin yaşadığı evdə olub. O, həmin evdə vaxtı ilə Azərbaycan SSR tərəfindən verilən bir sıra vacib sənədləri aşkar edib. Xankəndi şəhərində vaxtı ilə yaşamış erməni əsilli sakinlərdən birinin evindəyik. Bu evdə əlimizə bir neçə vacib sənəd keçdi, hansı ki bu sənədləri bu evin sakininə Azərbaycan SSR-i Maarif Nazirliyi təqdim edib və sənədlər orta təhsili bitirmək haqqında attestat və şəhadətnamədir. Bu sənədlər Armida Abramyan adlı şəxsə məxsusdur və bu bir daha onu göstərir ki, vaxtı ilə burada yaşamış erməni əsilli sakinlər Azərbaycanın onlara təqdim etdiyi sənədlərdən istifadə ediblər və bu sənədləri qoruyublar. Bu da bir daha sübut edir ki, Xankəndi Azərbaycanın həm tarixi, həm də hüquqi ərazisidir. Ermənistan parlamentində güc strukturlarının iştirakı ilə keçirilən iclasın müzakirə mövzusunun nədən ibarət olduğu tam məlum olmasa da məxfi olduğu dəqiqdir. Çünki hətta deputatlara belə etibar edilməyib, bəhanə ilə mobil telefonları yığışdırılıb, mətbuat nümayəndələri də zaldan çıxarılıb. İclasdan öncə Müdafiə Nazirliyinin büdcə vəsaitlərinə dair bəzi rəqəmlər səsləndirib, bu isə iclasın nə barədə olacağını düşünməyə bir qədər əsas verib. Ermənistan parlamentinin müdafiə və təhlükəsizlik məsələləri üzrə komissiyasında qapalı iclas keçirilib. Yerli medianın yaydığı məlumata görə, iclasda ölkənin güc strukturlarının rəhbərləri də iştirak ediblər. Görüşə Ermənistanın müdafiə naziri Suren Papikyan, Silahlı Qüvvələrin Baş Qərargah rəisi Edvard Asryan, Milli Təhlükəsizlik Xidmətinin direktoru Armin Abazyan və Daxili İşlər naziri Vahe Qazaryan qatılıb. İclas açıq elan edilsə də, Suren Papikyan məlumatların tam məxfi olduğunu əsas gətirərək toplantının qapalı keçirilməsini istəyib. Bundan sonra parlamentin Müdafiə və Təhlükəsizlik Məsələləri Komitəsinin sədri Andranik Koçaryan media nümayəndələrindən zalı tərk etmələrini xahiş edib. Eyni zamanda Müdafiə Nazirinin çıxışından əvvəl deputatların və təhlükəsizlik qüvvələri nümayəndələrinin telefonları dinlənilmənin qarşısına alınması adı ilə yığılaraq xüsusi seyfdə saxlanılıb. Qeyd edək ki, qapalı iclas başlamazdan əvvəl
Nazir qısa giriş nitqi ilə çıxış edib. O çıxışı zamanı 2023-cü ildə Müdafiə Nazirliyinin 5 proqramı üzrə dövlət büdcəsindən 526,47 milyard dram, yəni təxminən 1,4 milyard Amerika dolları ayrıldığını vurğulayıb. Moskvada törədilən terror aktında həlak olan daha 68 nəfərin şəxsiyyəti müəyyən olunub. Rusiya Fövqəladə Hallar Nazirliyinin məlumatına görə ölənlərin hamısının kimliyi müəyyən edildikdən sonra yekun siyahı ictimaiyyətə təqdim olunacaq. Xatırladaq ki, martın 22-sində Krokus City Hall'da konsert zalında Piknik Rock qrupunun çıxışından əvvəl terror aktı törədilib. Son rəqəmlərə görə hücum nəticəsində 182 nəfər xəsarət alıb, İstintaq Komitəsi 137 insanın öldüyünü bildirir. Krokus City Hall'daki terrordan xeyli insan xilas ola bilib. Əks halda faciənin həcmi daha böyük ola bilərdi. Eyni zamanda hazırda ortalıqda şəxsiyyəti məlum olmayan hələ xeyli sayda meyit var. Krokus City Hall'da terror aktı zamanı 5000-dən çox insan xilas ola bilib. Bu barədə Krokus qrupunun nümayəndəsi bildirib. Terror aktının baş verdiyi məkanda olanlar konsert zalının əməkdaşlarının və əməliyyat xidmətlərinin köməyi ilə binadan çıxıblar. Tamaşaçıların böyük əksəriyyəti zirzəmilərdən və xidmət otaqlardan keçərək canlarını qurtarmağa nail olsa da, onlarla adamın taliyyə barədə məlumat yoxdur. Yüzə yaxın meydin şəxsiyyəti hələ də müəyyənləşdirilməyib. Qeyd edək ki, insanların kimliyinin müəyyən edilməsi üçün 2 həftə davam edəcək DNT müayinəsi lazımdır. Rusiyanın Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, qurumun qaynar xəttinə indiyə də 2300-ə yaxın müraciət daxil olub. Rusiyada məlum hadisədə ələ keçən terrorçuların heç də o qədər təcrübəli olmadığı məlum olub. Lakin vəd verilən məbləğ onların diqqətini çəkib, ona görə də istənilən dağıdıcı aksiyaya hazır olublar. O da üzə çıxıb ki, Krokus City Hall sadəcə başlanğıc olub, plan baş tutub, uğurla nəticələnsəydi, növbəti sıradakı hədəf Mərkəzi Asiya olacaqdı. Rusiya mediasında terror aktı törətməkdə şübhəli bilinən şəxslərlə bağlı bəzi detallar açıqlanıb. Mətbuatın yazdığına görə təşkilatçılar Rusiyadan sonra daha bir terror aktını da Mərkəzi Asiya ölkələrində planlaşdırırmış. Saxlanılanlardan biri bildirib ki, növbəti terror həyata keçəcəyi təqdirdə silahlı qruplaşma özlərinə ümumilikdə 500 min rubl vəsait vəd edilib. Ekstremal vəziyyətlərin araşdırılması istiqamətində çalışan ekspertlər isə hesab edirlər ki, ələ keçirilən şəxslər təcrübəli terrorçu deyildilər. Başqa sözlə, onlar cəmi 2-3 həftə ərzində bu teraktda hazırlaşıblar. Qeyd edək ki, hadisə ilə bağlı 11 nəfər tutulub. Mətbuatın yazdığına görə onlardan 4-ü məkanın giriş, çıxış və təxliyə koordinatlarını yadda saxlaya bilmək üçün son bir həftə ərzində dəfələrlə Krokus City Hall'a gedərək kəşfiyyat aparıblar. Digər şəxslər isə terror aktına hazırlıq görməkdə ittiham olunur. Kreml ölüm hökmünə qoyulan moratoriumun ləğvi ilə bağlı müzakirələrdə iştirak etmir. Bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov deyib. O həmçinin bildirib ki, Kreml Krokus terrorunun istintaqının gedişi ilə bağlı şərh verməyəcək. Peskovun sözlərinə görə terror aktının araşdırılması ilə bağlı qərb ölkələri ilə heç bir təmas yoxdur. O, Rusiya xüsusi xidmət orqanlarının terror aktı üzərində müstəqil işlədiyini, başqa ölkələrdən hər hansı yardımdan söhbət getmədiyini bildirib. Peskov, IŞİD qruplaşmasının Krokus City Hall'dakı terror aktında əli olması ilə bağlı versiyanı şərh etməyib. Kremlin sözcüsü Rusiya Prezidenti Vladimir Putinin Moskvada baş verən terror aktından sonra görülən tədbirləri müzakirə etmək üçün müşavirə keçirəcəyini də açıqlayıb. Moskvada növbəti terror həyəcanı yaşanıb. Milli Tibbi Cərrahiyyə Mərkəzinin konsultativ diagnostika mərkəzində döşəmələrdə qustar üsulla hazırlanmış partlayıcı qurğunun gizlədilməsi barədə məlumat yayılıb. Bundan sonra oradan 700-ə yaxın insan təxliyə edilib. Bu barədə məlumatı mərkəzin direktoru Oleq Karpov paylaşıb. Onun sözlərinə görə naməlum şəxs tərəfindən edilən zəng həqiqəti əks etdirməyib. Amma buna baxmayaraq təhlükəsizlik tədbirlərinin görülməsinə dair müvafiq tapşırıqlar verilib.
Elə buraxılışımızı bu mövzuda davam etdirdik. Yenə Rusiyanın ayrı-ayrı şəhərlərindən, hətta hava limanlarından da həyəcanlı xəbərlər gəlir, ölkə bir sözlə çalxalanır. Bu da isə mobil telefonlara təhlükəli mesajlar göndərilir. Rusiyadan mobil telefonlara müxtəlif çatlar vasitəsilə pul müqabilində terror törətmək təklif edilir. Kimisi bunu yaxşı gəlir mənbəyi kimi təqdim edərək söhbətə başlayır, kimisi isə mənə yox desən səni tapıb öldürəcəm deyə hədə qorxu gəlir. Terroru törətməyə təhrik edilənlərə 1 milyon 500 min rubl təqribən 27 750 manat təklif edilir. Karta köçürüləcək ilkin məbləğ isə 750 min rubl, yəni 13 875 manatdır. Təklifdə bildirilir ki, vəsait yalnız silahları və koordinasiya haqqında məlumatları qəbul etdiyidən sonra köçürülür. Yazışmaların birində belə çağırışdan mən qorxuram, bacarmaram deyənə isə qəti narahat olma. Sən hadisəni törətdiyidən sonra bizim adamlar səni oradan çıxaracaqlar. Sənə saxta sənədlər hazırlayıb Belarus sərhədinə kimi təhlükəsizliyi təmin edəcəklər deyə bildirilib. Partlayış və kütləvi ölümlərin icra edilməsi üçün isə Moskva, Piter və Balakova regionlarında yerləşən Greenhouse ticarət mərkəzləri seçilib. Xatırladaq ki, martın 22-sində Krokus City Hall'da baş verən terror zamanı 137 nəfər həlak olub, 182 nəfər isə yaralanıb. Moskvada terror aktından sonra dövlət qurumları miqrant axınına nəzarətin gücləndirilməsi üçün işləri sürətləndirməyi planlaşdırır. Buna səbəb terror aktını törətməkdə şübhəli bilinən 11 şəxsin hər birinin xarici ölkə vətəndaşı olmasıdır. Rusiya Xarici İşlər Nazirliyinin açıqlamasına görə miqrant axını son illər sistemli şəkildə nəzərdən keçirilən mövzudur. Bildirilib ki, Kroksda baş verən faciə bu işin sürətləndirilməsinə təsir edib. Qəzzada 4 günlük sükutdan sonra yenə də vəziyyət gərginləşib. Sükutu pozan isə İsraildir və Qəzza zolağı hava hücumlarına məruz qalıb. 18 nəfər həlak olub. İsrail Qəzza zolağının mərkəzində yerləşən Deir Əl-Bəla şəhərini aviazərbələrlə atəşə tutub. Hücumlar nəticəsində azı 18 dinc sakin həlak olub. Zərər çəkənlər dərhal xəstəxanaya çatdırılıblar. Ərəb mətbuatının məlumatına görə, intensiv aviazərbələr çox sayda mülki şəxsin yaralanması ilə nəticələnib. Bundan əlavə, Qəzza zolağının cənubundakı Xan Yunis şəhərində yerləşən Nasser Tibb Mərkəzi və Fələstin anklavının şimalındakı Əl-Şifa xəstəxanası da İsrail ordusu tərəfindən intensiv artilleriya atəşinə tutularaq bombardman edilib. Bütün bu hücumların fonunda rəsmi Təl-Əviv, Qəzza zolağında potensial atəşkəs razılaşmasının imzalanmasına və qarşılıqlı girov mübadiləsinin həyata keçirilməsinə hazır olduğunu bildirib. İsrail mediasında yayılan məlumata görə isə, razılaşma əldə olunarsa 700-800 fələstinli girov azad ediləcək. Həmas isə 40 İsrailini geri qaytaracaq. Qeyd edək ki, müharibə başlayandan indiyədək Fələstindən azı 32.226, İsraildən isə 1139 nəfər həyatını itirib. Türkiyənin 8 vilayətində IŞİD terror təşkilatı ilə əlaqədə şübhəli bilinən 40 nəfər saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Erikaya sosial şəbəkə hesabında yazıb. Nazirin sözlərinə görə 2023-cü ilin iyunundan indiyədək Türkiyədə IŞİD-ə qarşı ümumilikdə 1316 əməliyyat keçirilib, 2733 nəfər saxlanılıb. Antiterror əməliyyatları Adana, Qaziantep, İzmir, Konya və Afyon, Karahisar bölgələrində həyata keçirilib. Belçika'da Türklərlə Kürdlər arasında qarşı durma yaşanıb. PKK tərəfdarları Türklərə qarşı şüarlar səsləndirib. Vəziyyət gərginləşib, əlbəyaxa döyüş yaranıb. Məsələyə hüquq mühafizə orqanları müdaxilə edib. Belçikada türklər və kürdlər arasında qarşı durma yaşanıb. Əlbəyaxa davada tərəflər bir-birinə küt alətlərlə zərbələr indirib. Daha sonra kürdlər mərkəz küçələrdə və ətraf rayonlarda yaşayan tanışlarını toplayaraq
Türklərin sıx yaşadığı məhəllələrə hücum ediblər. Türklər isə PKK lideri Öcalan'ın bayrağını yandırıblar. Hadisə yerinə Belçika polisi və həkimlərin gəlişi ilə durum daha da gərginləşib. Hiddətlənən Kürdlər Türk gənci döyərək şüarlar səsləndirməyə başlayıblar. Bunu görən hüquq mühafizə orqanlarının əməkdaşları tərəfləri sakitləşdirmək və yaşana biləcək yeni toqquşmaların qarşısını almaq üçün təzyiqli su şırnaqlarından istifadə ediblər. Nəticədə 6 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan birinin vəziyyəti ağırdır. Azı 10 nəfər həbs edilib. Belçikanın bələdiyyə rəhbəri hadisəni Kürdlərin təhrik edici addımı kimi qiymətləndirib. Kürdlər çox sayda Türkün yaşadığı məhəllələrdən PKK bayraqları ilə keçərək Türkləri təxribata çəkdilər. Əgər onlar bu lazımsız təhrik edici addımlara əl atmasaydı, məlum hadisələr yaşanmazdı deyə o bildirib. Xatırladaq ki, bu Belçikada yaşanan ilk belə hadisə deyil. Bir neçə ay öncə özünü PKK tərəfdarları adlandıran bir qrup Kürd gənc Türklərin işlədiyi kafeyə əsassız olaraq hücum etmişdi. Mübahisə zamanı kafe dağıdılmış, işçiləri isə çox sayda xəsarət almışdı. Buraxılışımız davam edir. Biraz da özümüzdən danışaq. Yarandığı gündən vətəndaşın yanında olan tamaşaçılarına operativ, dolğun və doğru xəbər çatdıran Baku TV-nin izləyiciləri günü-gündən artmaqdadır. Kanalın YouTube səhifəsində abunəçilərin sayı artıq 1 milyon olub. Xatırladaq ki, Baku TV-nin YouTube səhifəsi 5 dildə, Azərbaycan, Rus, İngiliz, Fransız və Erməni dillərində fəaliyyət göstərir. Təkcə mart ayı ərzində Azərbaycan və Rus bölməsi 60 milyona yaxın baxış toplayıb. Qeyd edək ki, səhifənin böyük hissəsini, yəni 68,7%-ni Azərbaycandan olan istifadəçilər təşkil edir. Digər sıralamada Rusiya, Türkiyə, Gürcüstan, Almaniya qərarlaşıb. Baku TV bundan sonra da izləyicilərinin etimadını doğrularaq zirvələri fəth edəcək. Azərbaycanda pensiyaçıların sayı azalıb. Statistik rəqəmlərdə hər il təqaüd olanların sayında azalma müşahidə olunur. Bu tendensiya nədən irəli gəlir? Ekspertlərin bu barədə şərhi var, izləyək. Azərbaycanda pensiyalanların sayında kəskin dəyişikliyi var. Rəsmi statistikaya görə 2023-cü ildə əvvəlki illə müqayisədə ölkədə pensiyaçıların ümumi sayı 18.200 nəfər azalıb. Yaşa görə pensiyalanların sayı artsa da, əlilliyə və ailə başçısını itirməyə görə rəqəmlər aşağı düşüb. Əlilliyə görə pensiyalanların sayının azalmasını hesab edirəm ki, burada ölüm faktlarına görədir və digər halı isə qanunvericilikdə olan dəyişikliklə bağlıdır. Çünki bir çox hallarda biz müşahidə edirik ki, şəxslər düzgün formada əlillik təyin olunmayıb və araşdırma nəticəsində onlar əlillikdən məhrum olunur və bu da azalmaya səbəb olur. Digər halı isə ailə başçısını itirmiş şəxslərin vəfatı ilə bağlı ola bilər. Millət vəkili Vüqar Bayramov isə bu sahədə islahatların daha da dərinləşdirilməsinə ehtiyac olduğunu deyir. Əlilliyə və ailə başçısını itirməsi və görə pensiyaçıların sayının azalma səbəblərinin tam araşdırılması vacibdir. Çünki sizə nəzər alsaq ki, əlilliyə görə pensiyaların sayının azalması və ümumiyyətlə əlilliyi müəyyənləşdirməsində və əlilliyi olan şəxslərin sayının azalması həm də nəticə itibarən bizlərə daha çox müraciətləri ünvanlamasına gətirib çıxarır. Ona görə də bunun səbəblərinin araşdırılması və eyni zamanda əvvəl əlillik pensiyası alan, hazırda bu pensiya ala bilməyən, yəni fərqli səbəblərdən pensiyası dayandırılan vətəndaşlarımızın da digər aktiv sosial proqramlara cəlb edilməsinə ehtiyac var ki, həmin ailələrin sosial təminatına neqativ təsir göstərməsin. Bu arada Dövlət Statistika Komitəsinin məlumatına görə 2023-cü ildə yaşa görə pensiyalanların sayı 2022-ci illə müqayisədə çox olsa da, əvvəlki illərə nisbətən azdır. Ümumilikdə isə 2018-ci ildən başlayaraq bütün növ pensiyalanların sayında azalma davam edir. Nəticədə ötən dövr ərzində onların sayı 17%, başqa sözlə 222.434 nəfər azalıb. Erməni əsilli paytaxt sakini saxlanılıb. Əvvəllərdə məhkumluq həyatı yaşayan Edvard Sarkisyan bu dəfə narkotikə görə tutulub.
Cinayet Məcəlləsinin 234.4.3-cü küllü miqdarda narkotik vasitələri saxlama maddəsi ilə ittiham olunan erməni əsilli paytaxt sakini Sarkisyan Edgard Eduardov üçün cinayet işinin məhkəmə hazırlıq iclası başlayacaq. Proses aprelin 17-sində Sumqayıt Ağır Cinayetlər Məhkəməsinin hakimi Hafiz Əliyevin sədirliyi ilə keçiriləcək. Xatırladaq ki, son illər Azərbaycanda cinayet törətmiş erməni əsilli vətəndaşların ümumi statistikasına nəzər saldıqda, Edgar Sarkisyanın əvvəllər də cinayet məcəlləsinin bir neçə maddəsi ilə həbsdə olduğu məlum olub. O, 2008-ci il aprelin 24-də anası Elmirə Qurbanovanın şikayəti əsasında saxlanılaraq, ögəy qardaşını döyməkdə və az yaşlı ögəy bacısına təcavüz etməkdə ittiham olunaraq həbs olunub. 1985-ci il təvəllüdü Edgar Sarkisyan Elmirə Qurbanovanın erməni həyat yoldaşından olan oğludur. Ramana qəsəbəsindəki rabitə dirəyi təhlükəli durumdadır. İstənilən anda aşmaqla xoşa gəlməz bir vəziyyətə səbəb ola bilər. Ərazidə çəkiliş apararkən dirəyi aidiyyatı olmayan digər bir qurumun bərpa etdiyini gördük. Kimlər ki bu işi görməlidir, onlar sadəcə dünən istirahət günüdür deməklə kifayətləniblər. Bazar günü olduğuna görə də istirahət gününə düşdüyünə görə biz yəni bu vəziyyət yaranıb. Sosial şəbəkələrdə paytaxtın Sabunçu rayonu Ramana qəsəbəsindəki Şuşa şəhərciyində rabitə dirəyinin qəzalı vəziyyəti və aşma təhlükəsinin olması ilə bağlı görüntülər yayılıb. Aidiyyəti qurumlar mövcud problemi 2 gündə aradan qaldırmasalar da yerləşdiyi ərazidə yarada biləcəyi təhlükəni gözdən qaçıra bilməzdik. Elə bu səbəbdən də yollandıq adı çəkilən ünvana. Ancaq ərazidə maraqlı məqamın şahidi olduq. Belə ki, çevrəyə təhlükə saçan dirəyi rabitə sahəsi üzrə məsul qurum deyil, Azərişığın məsul əməkdaşları tərəfindən bərpa olunurdu. Bir qədər ərazidə gözlədikdən sonra nəhayət ki, 4 saylı rabitə xidməti mərkəzinin əməkdaşları hadisə yerinə gəldilər. Gəldilər gəlməyin, amma bu dəfə də özlərinə bu cür haqq qazandırdılar. Yəni bu hava şəraitinə nə qədər olubdur. Yəni biz əraziyə gəldiyimiz zaman bir neçə ərazidə bax bu cür təhlükəli belə deyim də rabitə dirəklərinin olduğunu müşahidə elədik. Gedib oraya hamısını həll edirik biz. Bazar günü olduğuna görə, şənbə bazar günləri olduğuna görə bir də bayramla əlaqədar olaraq bu vəziyyət yaranıbdır. İndi gördüyünüz kimi də çəkə bilərsiniz. Yox, sosial şəbəkələrdə yayılan görüntülərdən sonra siz bunu belə həll eləməyə çalışırsınız da. Dünən yayılıb da, bu yəni günlərim. Dünəndən niyə təmir işləri görünmür? Bax deyirsiniz ki, dünən yayılıb. Dünəndən bu günə. Yəni onu biz yəni mən ona şəxsən cavab verim. Ünvanlı sualı verim, mən ünvanlı cavab verim. Bazar günü təhlükəli məqam yarana bilməzdi vətəndaş üçün. Təhlükəli vəziyyət yarana bilər. Yəni təcili yəni onu biz bazar günü olduğuna görə də istirahət gününə düşdüyünə görə biz yəni bu vəziyyət yaranıb. İstirahət günündə heç bir mexanizm yoxdur ki, sizdə təmir işini dərhal aparsın. Ünvanlı sual verdiniz, mən cavabımı verdim də kifayət qədər. Biz hadisəni işıqlandırdıq. Ümid edirik ki, rabitə xidməti mərkəzinin əməkdaşları qeyd etdikləri kimi ərazidə olan bütün təhlükəli rabitə dirəklərinin bərpası ilə məşğul oldular bizdən sonra. Əks halda bir gün faciə qaçınılmaz olacaq. O zaman isə iş işdən keçəcək. Sıradakı materialda isə Şamaxı sakinlərinin problemindən bəhs edəcəyik. Təxminən 100-ə yaxın sakinin yaşadığı mərkəzi küçədə illər əvvəl asfalt çəkilib, hazırda isə yox vəziyyətindədir. Görəsən, aidiyyəti orqan bununla iş maraqlanıbmı? Yolun yaşlıca asfalt çəkilib, yaşlıca oyna qalır. Bax, bu cürə noxuş, su, uşaq, böyük, maşın da gələ bilmir, çıxa bilmir, düşə bilmir. Bura Şamaxının əsas küçələrindən biri hesab olunan Nəriman Nərmanov küçəsidir. Küçədə payızqış aylarında hərəkət etmək çətinləşir. Əsasən məktəblilər bu yolu gedərkən böyük bir problemlə üzləşir. Sürücülər bu yoldan şikayətlənir. 100-ə yaxın ailənin yaşadığı küçədə vəziyyət ürək açan deyil. Nəriman Nərmanov küçəsinin asfalt örtüyü təxminən 5 ildir yararsız haldadır. Ərazidə aparılan su və kanalizasiya sisteminin yenilənməsi zamanı yolun dağıdıldığı bildirilir. Bu sakinlərin adından icra hakimiyyətinə məktub yazmışam. Məktubuma da cavab veriblər ki, gəlib baxacaq, düzəldəcək. O baxacaq, bu baxacaq. Taksiyə deyirəm, mən üçün bir kisə 10 gətir. Deyir, xala, sizin yolunuz bərbat aldadır, mən onu apara bilmərəm. Təcili yardım çağırırıq. Deyir ki, ora nədir, deyir, gölməçədir.
Biz oraya gələ bilmirik. Neçə dəfə şikayət olmuşuq, gəlib bura baxmayıblar, hər yana baxıb, şəhərin mərkəzidir bura. Görsünlər bundan qardaş, harda var. Biz uşaqlarımızı, bax, zibil qabına bax ki, zibil qabı görcünə suyun içindədir, zibil ata bilmirik. Maşınlar suyun içində gedir. Bezmişik, uşağı çıxardırıq, uşağı yıxılır, gəlir uşağı dəyişdiririk. Uşaqlarımız çıxa bilmir, çıxırlar, istanırlar, məktəbə gedə bilmirlər, gəlir xəstələnirlər. Həddindən artıq göl məsələr yaranır, keçə bilmirik. Suyun içində, gör hansı devirdi bu. Avtomobil var, hər dəfə şaravoyu da dəyişmədən bezmişik. Geyib gəlmək mümkündür. Müraciət olunub, gəlib baxıblar bir iki dəfə, deyiblər həll olacaq, hələ bir şey yoxdur. 3 ildir, 4 ildir bax o yol, həmin o vəziyyətdədir. Nə qədər də adam istifadə edir o yoldan. Çaladır, yağış yağmağı ilə su yığılmağı bir olur. Magistral yoldan 5 metrə yol arası olmağına baxmayaraq, demək olar ki, həftədə 2 dəfə maşın üstü yaparlıq. Problemlə bağlı Şamaxı rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Qurumdan bildirildi ki, rayon ərazisində yenidən qurma və abadlıq işləri mərhələli şəkildə həyata keçirilir. Nəriman Nərimanov 110 ünvanında da müvafiq işlər həyata keçiriləcək. Kürdəmirdə aramsız yağan yağış pəsatsız ötüşməyib. Şəhərin Şəhriyar küçəsində gediş-gəliş çətinləşib, ətrafı su basıb. Əməkdaşlarımız da əmin ərazidə olub problemi işıqlandırıblar. Bir neçə gündür ki, yağan leysan yağışları Kürdəmirdə də fəsadlara yol açıb. Belə ki, istər küçələrdə, istər prospektlərdə avtomobillərin və piyadaların gedişində xeyli çətinlik yaranıb. Hazırda biz rayonun Şəhriyar küçəsindəyik. Burada da leysan yağışlar küçədə gediş-gəlişi tamamilə məhdudlaşdırıb. Nə günlükdür, nə üzrəyarlıqdır, həyətimiz, bacamız, hamamımız, əyəx yolumuz, hamısı ağzınatan sudur. Nə uşaq məktəbə gedə bilir, nə yolla keçən gedə bilir. Vallahi o da gələnlər durbaya dırmaşıb keçir. Biz haçaqdan belə yaşayacaq. Bu keçib gəlmək olmur, bir şey eləmək olmur. Evdə uşaq var, böyük var, qoca var. Gelin, baxın, görün, həyətə dəvəlmək olur, yoxsa yox. Bir həftədir biz bu gündə yaşayırıq. Yağış yağır, nə evdən çölə çıxa bilirik. Maşın olmasa evdən çölə çıxmaq mümkündür. Qoca arvad var, uşaq var, çölə çıxa bilmir, məktəbə gedə bilmir, işə gedə bilmir, qalsın suyun içində. Görünən dağa nə bələdçi, bax, su basıb, maşın gəlmişəm, xarab olub, suyun içində qalıb. Qalın ki, suyun içində, hər tərimiz suyun içindədir, emimiz batır suda. 2 sutkada yağış dayanmadan yağır, ona görə sular yığılmışdır. Hal-hazırda işlər aparılır, bütün texnikalar cəlb olunub. Günün sonuna kimi yəqin ki, bu suların hamısı yığışdırılacaq. Hörmətli Baku TV-nin izləyiciləri və artıq sayı 1 milyonu ötən izləyicisi olan Baku TV-ni sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Sizi maraqlandıran, narahat edən suallarla bağlı qaynar xəttimizə də zəng etmək imkanınız var. Ekranda gördüyünüz frekansları yığmaqla Azerspace Peyk üzərindən bizi həm Avropada, həm də Asiyada izləmək mümkündür. Kabel yayımına gəldikdə isə Aztelekom və Baktelekomda 10-cu, Stinet-də 18-ci, Connectivity-də 2-ci, KTV-də Anal yayımda 12-ci, Rəqəmsal yayımda 22-ci, Ailə TV-də IP yayımda 8-ci, Rəqəmsal yayımda 17-ci və nəhayət Anal yayımda 31-ci kanalda bizə baxa bilərsiniz. ATV Plus-da da Baku TV-ni axtarış verib taparaq izləmək imkanınız var. Özünüzə yaxşı baxın, salamat qalın. We'll be right back.
Öncə bir xəyal qurduq və buna inandıq. Bizə inanan dostlar da oldu. Xəbərin ardınca hər yerə getdik. Bizimlə irəliləyən komandamız hər an göz üstümüzdə olan tamaşaçımızın xeyir duasını aldı. Xəbəri, hadisəni, qələbəni yaşadıq. Böyüdük. İndi 1 milyonuq. Bu hələ başlanğıcdır. ...1990-91-92 illərdə birinci Qarabağ müharibəsinin demək olar ki, şahid olmuşam. İcra hakimiyyətinin tapışırığı ilə onlar hərbçilərimizə yardım aparırdılar. Bizi də dəvət edirdilər ki, hərbçilərimizə konsert proqramından çıxış edək. 1992-ci il avqust ayında Ağdama yollandıq hərbçilərimizə konsert vermək və yardım aparmaq. Biz də Ağdam rayonunda, girəcəyində peşə məktəbi deyilən bir hərbçilərimizin kazarması adı altındaydı. Ora getdik. Bizim milli qəhrəmanımız Sabirabadlı Mübariz Əhməd orada həmin cəbhədə idi. Elə düzdür, onda milli qəhrəman deyildi. Amma Sabirabadlıların çox hissəsi, hərbçilərimizin çox hissəsi, bir də Ağdam hərbçiləri həmən kazarmada yerləşirdi. Saat 4-dən sonra biz konsertə başladıq. Konsertdə hərbçilərimizlə rəqs eləyirdilər, oynayırdılar, əylənirdilər. Mən dəfələrlə sosial şəbəkələrdə elan verirdim ki, o qadrlara baxanda, əgər oradan kimsə sağ qalıbsa, mən onunla görüşmək istəyirəm. Amma bir dəfə Ağdamdan bir oğlan gəldi, mənə tapdı. O mənə görüşəndə dedi ki, Güldənə xanım, sən gördüyün hərbçilərdən heç sağ qalanı yoxdur. Mən çox kədərlənirdim, çox pis oldum. Yəni ki, həmişə görürdüm onları. Ən yadda qalan hadisəli bir hadisə mənim heç vaxt yadımdan çıxmadı. İndi də yadıma düşəndə kövrəlirəm. Necə ki, Füzuliyə gedmişik, yardım apardılar. Yardımı təqdim edəndən sonra konsertimizi verdik. Qaydarkən düz izi hakimiyyətinin işçiləri bizdən qabaqcada gedirdilər. Biz onların arasında gəlirdik. Sovet vaxtında Kuban adlı maşınlar var idi. 8 nəfər, 9 nəfər işçilər idi, yəni musiqiçilərdi, bir də xalq teatrın üzvləri idi. Onlar birkə maşında əyləşmişlər, mən də qabaqda sürücü ilə əyləşmişdim. Gecənin bir aləmində pəncərəni açmışdım, nəsə başqa bir səslər işitdim. Bir anlığa dayandım, yanındakı sürücü dedim, İlman saxla. İlman maşını saxladı ki, nədir? Dedim, deyəsən, yol səhv gəlmişik. İlman da təəccübləndi. Dedim, mən də bayaqdan sənə demək istəmirəm, amma səhv gəlmişik. Biz burada ermənilərin öz dillərində oxuduğu mahnıları işidirdik, bir-birlərinin çağırdıqlarını işidirdik. Amma hiss olunurdu ki, onlar sərxoş vəziyyətdədirlər, deyib görürdülər, danışırdılar, kef edirdilər. Mən dedim, gəl, belə eləyək. Geri qayıtmağa hara qayıtacaqdıq? Gəl, işıqları söndür, Elman. Yavaş-yavaş gecək, Allaha təvəkkül. Əgər gördüm ki, ermənilər bizə tərəf gəlir, mən özümü maşından atacam. Sən mənim maşının üstündən keçərsən. Mənim üstümdən maşından keçərsən. Elman da cavan uşaq idi, biraz sarsıldı. Çünki mən ölümdən qorxmurdum. Amma onların, o millətin, bizim millətin başına gətirdiyi iyrənc hadisədən qorxurdum. İyrənc hərəkətlərindən qorxurdum. Çünki bizim millət çox humanist millətdir. Bizim millət heç vaxt onlara qarşı, nə başqa bir dövlətə qarşı belə hərəkətlər eləməz, etməzdilər. Etməyəcəklər də. İndi görürsünüz, onlar Ermənistana köç edirlər. Görün, bizim hərbçilərimiz onları necə qayğı ilə yola salırlar. Amma 92-91-ci ildə bizim 1 milyondan çox qaçqın köçkünlərimiz var idi. Onlar gör, necə vəhşicəsinə bizimkiləri pis vəziyyətdə göndərmişlər, qovmuşlar bizimkiləri. Gülləbaran eləmişlər bizim gənclərimizi, qadınlarımızı, qocalarımızı, uşaqlarımızı. Xocalıya aid olan tamaşalar, kompozisiyalar hazırlamışdıq. Yəni, mən o tamaşanı oynayanda özümə gələ bilmirdim. Heç vaxt.
Çünkü o obrazları biz oynayırıq. Biz oyuncuyuq. Ama əsr qəhrəmanlar olardı. Mən o ana obrazını oynayırdım. Dəfələrlə mənim pərdə arxasında ürəyim sıxılıb, ürəyim gedib. Çünki o faciəni oynamaq çox çətindir bizim üçün. Bir hadisəni də danışmaq istəyirəm. Yenə Ağdam icra hakimiyyətinin tapşırığı ilə Ağdama yardım gedir. Gedirik onlara konsert verməyə. Ağdamda elə bir yer var, dağın ətəyindədir. Elə bir Ağdam türməsi deyilirdi o vaxt. Oradan boşaldıblar, bizim hərbiçilərimiz yerləşib orada. Biz konsert verəndə, yəni musiqinin səsini eşidiblər. Çünki asıq havada konsert verirdik. Payız ayları idi. Biz də gördük ki, bizim başımızın üstünə güllə səsləri gəlir. Düz onda çox həyəcan keçirdik. Elə bil ki, konserti yarımçıq qoyduq. Bizi